Hesab edirik ki, istənilən Azərbaycanlının problemini həll edəcək bir ixtira ortaya qoymuşuq. Elə təhsil ocaqları var ki, məsələn, akademiyada 2 il yarım, universitetdə 4 il, elə təhsil ocaqları var ki, ümumiyyətlə 10 il təhsil alırsınız. Tədris prosesi elə qurulub ki, insan bir gün ərzində yalnız müəyyən qədər informasiya qəbul edir. Bunu təhsil sahəsində 20 illik təcrübəmiz göstərir. Telefon xətlərimizə, sosial şəbəkələrdəki hesablarımıza gələn 3 sualdan ikisi təhsil müddətinin niyə belə uzun olduğudur. Demək olar ki, hər hansı sahənin peşəkarı olmaq üçün gündə 3 saat dərsdə müəllimlə, 3 saat isə fərdi məşğul olmaqla keçirilməlidir. Bu, həftədə 24, ayda 96, ildə isə 1152 saatdır. Orta yaş həddi 72 olan dünyada təhsilə bu qədər vaxt ayırmaq sadəcə yol verilməzdir. Məhz buna görə biz ortaya Smart Step bilik kartını qoyuruq və istənilən insan üçün cəmi 8 saat ərzində proqramlaşdırma, şəbəkə texnologiyaları və dizayn haqqında bilik sizin birbaşa beyninizə yazılacaq və iş təcrübəsi, bilik və bacarıqlar artıq sizdə olacaq. Программа, которую мы разработали, позволит напрямую ваш мозг загрузить информацию о основах программирования, о логарифмистике, также о всех возможных проблемах, которые вы можете встретить. Все это основано на последних достижениях науки и техники. Я думаю, вы слышали про искусственный интеллект. Так вот, он обработал 80% возможных кейсов, которые вы можете встретить в программировании. Machine Learning System, который мы создали, совершенно спокойно научит вас общаться с компьютерами без их изучения, вам не надо больше тратить на это времени. И самое главное, наша маска плюс добавок, наша флешка, сможет напрямую загрузить вам в мозг аудио и визуальные образы. Тем самым вы станете профессионалом. И да, теперь это возможно, стать профессионалом всего лишь за 8 часов. Bugün zəng edin və cəmi 99 dollara Smart Step bilik kartını əldə edin.